Aziz izleyicilər, dəyərlə dəyonsəkçilər. Dəyonsək sədri kimi ilə mənim sizə qarşınızda son çıxışımdır. 2013-cü ilin mart ayında dəyonsək hərəkəti yarandı. Həmin ilin noyabr ayında dəyonsək hərəkətinin sədri seçildi. Sədr seçildiyim zaman dəyonsəkçilərə bir söz verdim. Çalışacağam ki, dəyərlərimizə və prinsiplərimizə sadiq qalam və mübarizənin önündə ola. Çünki bizim başqa bir seçimimiz yoxdur. Bizdən öncə bu ölkədə cümhuriyyət dəyərlərinin uğrunda mübarizə aparan və ölkədə cumhuriyyəti quran, parlamentar sistemi quran, bu ölkəyə seçmək və seçilmək azadlığını gətirən cumhuriyyətçilər kimi biz də yolumuzda prinsipiyal, ardıcıl və dönməz olmalıyıq. Çünki Rəsulzadə bizim üçün yalnız dövlət qurucusu deyildi. O həm də bizim üçün dönməzli simvoludur. Bu 8 ildə necə bacardım, bunu tarix və sizlər qiymətləndirəcəksiniz. Amma mən daha çox niyə sədrlikdən gedirəm? Və niyə qurultoyə gedirik? Bu vaxt da danışmaq istəyirəm. Çünki D18 hərəkatının bütün tədbirləri, aksiyaları hər biri sizin gözünüzün qarşısında olub. Və fəaliyyətimiz dövründə çalışmışıq, şəffaf olaq. Bütün proseslərdə D18 ölkədə az saylı qurumlardan biri olub ki, mübarizənin lində olub. İstər şəhər mərkəzində keçirilən aksiyalar, biletlər, istər 2016-cı il ölkədə kanunisi dəyişikliyi zaman D18 hərəkatı öndə gedib və aksiyaların ən öncül simalardan biri olub. Çünki bizim üçün cumiyyət ilə avtoritarizmin yarışması olanda cumhuriyyətçilər o zaman susa bilməzdir. O zaman da biz demişdik. Hər şey sussa da cumhuriyyətçilər susmaz. 2015 parlament seçkilərinə qatıldıq. 2020 parlament seçkilərinə qatıldıq və buna qədər müxtəlif tədbirlər, aksiyalar, regionlara səfərlər etdik. Xarici ölkələrə səfərlər etdik. Bunların hər birisi sosial mediada və dövrü mətbuatda yayıldı. Və səfərlərim zamanı, istər ölkə daxilində, istər ölkə xaricinə, görüşlərim zamanı hər zaman ölkədə avtokratik bir rejimün olması və bunun dəyişməsi üçün dostlarımızın və tərəfdaşlarımızın sayını artırmağa çalışdım. 18 il artıq bitdi. Buna ən böyük hakim olan tarix qiymət verəcək. Və artıq 18 yeni bir mərhələyə keçir. Niyə mən sədrlikdən gedirəm? 2013-cü il noyabr ayı seçkiləri zaman nizamnaməyə mən xüsusi bir maddəni gətirdim. Bir şəxs 2 dəfədən artıq sədrlik namizəd ola bilməz. Çünki biz dəyişim istəyiriksə, demokratiyanın ölkədə bərpasını istəyiriksə, öncə daşıdığımız və təbliğ etdiyimiz dəyərləri öz həyatımıza yaşamalıyıq. Biz dəyişimdən qorxmamalıyıq. Bu gün ölkədə 93-cü ildən bəri bir ailə ölkəni idarə edir. Eyni şəxslər ölkəni idarə edir. Biz ona qarşı mübarizə aparırıqsa, demokratiyanın bərpası üçün çalışırıqsa O dəyişmə özümüz öz aşadığımız, fəaliyyət göstərdiyimiz qurumda bərper etməliyik və fəaliyyəti onu önə çəkməliyik. Bu ölkədə çox az sayı siyasi qurumlar var ki, dəyişmə gedir. Və bunun da mənfisin və mənfi nəticələrini ictimai-siyasi proseslərdə görürük. Bəlkə 18 il səracatına dəyişim müsbət nəyisə verməyəcək. Bəlkə mənfi lər verəcək. Bəlkə daha yaxşı olacaq. Amma önəmlisidir ki, dəyişmə getməlidir və 18 hərəkatı artıq qurultuğa gedir. Yeni komanda, yeni şəxslər olacaq. Və qurultuğa gedən zaman mən təşkilat komitəsə bildirdim ki, mən heç bir rəhbər qurumda təmsil olunmayacam. Çünki dəyişimdə səmimiyyət. Dəyişimi, dəyişim xatirə etmək istəmirik ki, yalnız sədər dəyişsin və hələ şət qurulucusu və köhnə sədər rəhbər qurumda otursun və yenə də qərarlara təsir etsin. Biz bunu etmək istəmirik. Biz xəyalımızdakı ölkəni təbliğ etdiyimiz dəyərləri öncə öz qurumumuza, öz həyatımıza təbliğ etməliyik, yaşamalıyıq ki, insanlar da dəyərlərimizə və prinsiplərimizə nə qədər səhm olduğumuzu bilsinlər. Son olaraq hər kəsə müraciət etmək istəyirəm. Əzizlərim, olduğunuz qurumlarda, yaşadığınız ölkədə dəyişimdən qorxmayın. Dəyişim yenilikdir, dəyişim yerinəfəsdir. Dəyişərək bu ölkədə cumhurət dəyərlərini bərpə edib, hər birimiz xoşbaxt bir ölkədə yaşayacağıq.